Ada Universitetində Azərbaycan mədəni abidələrinə qarşı erməni cinayətləri adlı briefing keçirilib. Çıxış edən prezidentin köməkçisi Hikmət Hacıyev bildirib ki, hazırda Azərbaycan Silahlı Qüvvələrinin Ermənistan işğalının azad etdiyi ərazilərdə kəndlər və şəhərlər, eyni zamanda dini və mədəni irsimiz tam məhv olunub. Müqəddəs abidələr heyvanların, inəklərin, domuzların yerinə çevrilib. Daha sonra çıxış Mədəniyyət Naziri Anar Kərimov işğal altında olan torpaqlarımızda düşmənin mədəni abidələrimizə qarşı vandalizm aktlarından danışıb. Hazırda İrəvanın mərkəzində yalnız bir məscid qalıb. Təsəvvür edin ki, 300 məsciddən bir məscid qalıb. Bu da tarixi terrorçuluğun növbəti sübutudur. Bizim muzeylərin mülkiyyətində olan əlyazmalar və digər vacib sənədlər təəssüf ki, yox edilib və yaxud da onları oğurlayıb sonra qara bazarlarda satışa çıxarıblar. Bu sənədlərlə bağlı monitoring aparılır. Fürsət düşdükcə bu sənədləri necə geri gətirəcəyimizlə bağlı ictimaiyyət qarşısında məsələ qaldıracağıq. Bura dəyərli eksponatlar xalçalarımız daxildir. Biz bəzi hərraclarda dəyərli xalçalarımızı tapmışıq. Onlar birbaşa işğal olunan ərazilərdə olmasa da belə Azərbaycanın mülkiyyətində olan bu xalçaları görmüşük. Biz bu xalçaları və dəyərli eksponatları Azərbaycan torpaqlarına qaytarmağa davam edəcəyik, işğaldan azad olunan ərazilərdə muzeylərimizi də bərpa etməyə çalışacağıq.